70-ci illərin dillər əzbəri olan populyar mahnılarını yəqin ki, o dövrün uşaqları və gəncləri yaxşı xatırlayır. Mənim musiqiyə heyranlığım 60-cı illərin sonlarından Qədir Rüstəmovun Sona bülbüllərini eşidəndən sonra başladı. Ancaq 60-cı illər haqqında danışmaq, 60-cı illərdə hansı mahnıların populyar olduğunu söyləmək mənim üçün çox çətindir. Çünki yaşım kifayət qədər az idi. Ancaq 70-ci illər tamamilə başqa idi. Artıq televizorlarında sayı artmışdı, evlərə radiolar çəkilmişdi, maqnitofonlar artmağa başlamışdı və həmin dövrdə artıq nəyin çox sevildiyini söyləmək o qədər də çətin deyil. Çünki günümüzü musiqi ilə açırdıq. Fasiləsiz işləyən radioda 9-a işləmiş səhər konserti verilirdi. Günorta konsertinə qulaq asırdıq. Arzular konserti olurdu, muğam saatlar olurdu və hamı yığışıb radio dinləyirdi. Radioda oxunan mahnıları dinləyirdi. Eyni zamanda maqnitofonlara da qulaq asmaq imkanımız yaranmışdı. Düz o dövrdə çox az adamda maqnitofon var idi. Yalnız imkanlı adamların belə maqnitofon almağa gücü çata bilərdi. Bunlardan biri də bizim küçədə var idi. İmkanlı qonşumuz almışdı və onun sayəsində mən 70-ci illərin çox populyar olan bir mahnısını eşitdim. Zaur Uzayevin Dilbərim mahnısını. Fasiləsiz oxudurdu demək olar ki. Mahnı bitirdi, görünür yerindən geri yığıb bir də qoyurdu və mən də təbii ki, uzaqdan dinləməkdən başqa çarəm yox idi və sonradan bildim ki, uzaqdan mahnı daha çox xoşa gəlirmiş, daha gözəl görünürmüş. Dilbərə göndərdim məktub al-əlvan, üstünə yazdırdım mən sənə qurban. Azərbaycan xalq mahnısı kimi təqdim olunurdu Dilbərim. Ortasında Zaur Uzayev çox gözəl muğam oxumuşdu. Əliğa Vahidin qəzəlini seçmişdi və o mahnıya həddindən artıq çox uyan bir qəzəl idi Zaur Uzayevin oxuduğu. Səsi də tamamilə fərqli idi. Bizim üçün o dövrdə Zaur Uzayevin səsi tamamilə yeni, bənzərsiz bir səs idi. Bu Dilbərin nə gözəl aşiqanə gözləri var, nə yaxşı can alıcı məhramanə gözləri var. Görəndə aşiqimin naz ilə işarə edir, ümumi cəzb eləyən arifanə gözləri var. Baxanda ey könül ol şuxə ehtiyat ilə bax, sakın ki can alıcı dilbəranə gözləri var. Bir özgə dilbərə vahid deyilməmiş bu qədər, bu afətin nə gözəl şairanə gözləri var. Zaur Uzayev və onun Dilbərim mahnısı dillər əzbəri idi 70-ci illərdə. Hər yerdə Dilbərim oxudurdular. Hər yerdə Dilbərim dinləyirdilər. Dilbərə göndərdim məktub al-əlvan, Dilbərə göndərdim məktub al-əlvan, üstünə yazdırdım mən sənə. Üstüne yazdım
acı məhrəmanə gözlər var. Görəndən aşiqinin əman min nazı ilə işarə edir, ümumi cəzb eyləyən arifanə gözlər var. Baxanda ey könül baxanda ey könül o şuxə ehtiyat ilə bax. Qəribə qəribə can alıcı dilbəranə gözlər var aman. Baxanda ey könül ol şuxə ehtiyat ilə baxanda ol şuxə ehtiyat ilə bax. Qəribə can alıcı dilbəranə gözlər var. Bir özgə dilbərə vahid deyilməmiş bu qədər. Bir özgə dilbərə vahid deyilməmiş bu qədər. Bu afətin nə gözəl şairanə gözlər var. Ay aman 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 ay dilbərə dedim ki gələrsən bizə. Dilbərə dedim ki gələrsən bizə. Sürməlisən əkərsən oxular gözəl. Sürməlisən əkərsən oxular gözəl. Dilbərim dilbərim xanlı dilbərim. Dilbərim dilbərim xanlı dilbərim. Gözəllər içində xanlı dilbərim. Gözəllər içində xanlı dilbərim. Gözəllər içində xanlı dilbərim. Gözəllər içində xanlı dilbərim. Çox gözəl oxuyurdu Zaur Rzayev. Sonradan ona hücumlar oldu. Sonradan dedilər ki, bu əslinə qalsa Azərbaycan xalq mahnısı deyil, Zeynəbin mahnısıdır. Sadəcə olaraq Zaur Rzayev bir qədər dəyişdirib bu türklərin, Türkiyə türklərinin oxuduğu bir türküdür. Və mən yalnız sonradan Zeynəbim türküsünü də eşitdim. Güzellik var mı soyunda? Zeynep bu güzellik var mı soyunda? Elvan elvan güller biter bağında. Elvan elvan güller biter bağında.
bayram ayında. Zeynep'im, Zeynep'im, allı Zeynep'im, beş köyün içinde şanlı Zeynep'im. Zeynep'e yaptırdım altından tarak, Zeynep'e yaptırdım altından tarak. Tara zülüflerin bir yana bırak, tara zülüflerin bir yana bırak. Zeynep'e gidemem, yollar pek ırak, Zeynep'e gidemem, yollar pek ırak. Zeynep'im, Zeynep'im, allı Zeynep'im, beş köyün içinde şanlı Zeynep'im. Həqiqətən də çox gözəl türküdür Zeynəbim. Ancaq Zaur Rızayevin oxuduğu Dilbərim ona oxşasa da, onun əsasında yaransa da tamamilə başqa bir mahnıdır. Mən hesab edirəm ki, çox gözəl bir mahnıdır. Eyni zamanda o dövrdə Zaur Rızayevi İran zəngülələri vurmaqda, İran ifa tərzində günahlandırırdılar. Ola bilsin ki, bu məsələdə bəlkə də müəyyən qədər haqlı idilər. Ancaq reallıq bundan ibarətdir ki, xalqımız İran müğənnilərinin oxuduğu muğamları çox sevir. Onların zəngülələri əhalinin böyük əksəriyyətinin xoşuna gəlir. Elə bu səbəbdən xalqımızın ən sevimli müğənniləri, ən populyar müğənniləri çox vaxt İran üslubunda oxuyan, İran zəngülələri vurmağı bacaran müğənnilərimiz olub. Rövşən Behçət, müəyyən qədər Sabir Mirzəyev, Qədir Məmmədov, Zaur Rızayev və digərlər. Dilbərim 70-ci illərdə çox populyar idi və bu günə qədər də mən hesab edirəm ki, Dilbərim mahnısı çox sevilir və yəqin ki, bundan sonra da seviləcək. Çünki həm musiqi gözəldir, həm müğənni çox gözəl ifa eləyib və ən maraqlısı budur ki, Zaur Rızayevdən sonra o mahnını oxuyan olmadı. Heç kim o mahnıya yaxın getmədi və bəlkə də Dilbərim mahnısı çox nadir mahnılardandır ki, ikinci ifasısı yoxdur. Başqa digər populyar mahnıların, müğənnilərimizin çox gözəl oxuduğu mahnıların başqa ifaçıları da var. Ancaq Dilbərim mahnısını Zaur Rızayevdən başqa oxuyan olmayıb. Hər halda mən belə bir ifaya rast gəlməmişəm. 70-ci illərin ortalarında çox sevilən bir mahnı səsləndi radioda. Niyaməddin Musayev oxuyurdu. Deyin hardadır? 74-cü il idi. Onda mən hələ orta məktəbdə oxuyurdum. Ancaq o mahnını heyranlıqla dinləyirdim hər dəfə. Və bu Niyaməddin Musayevin oxuduğu Deyin hardadır məni doğrudan da kövrəldən, ağladan çox nadir mahnılardan olub. Bu mahnının çox maraqlı yaranma tarixi var və bu barədə hesab edirəm ki, düşünməyə ehtiyac var. 1970-ci ilin yayında bəstələyib Bəhram Nəsibov bu mahnını.
Həm sözlər ona məxsusdur, həm də musiqisini Bəhram Nəsibov bəstələyib. Çox istedadlı, çox dəyərli insan idi Bəhram Nəsibov. 1970-ci ildə mahnı bəstələnir və Tükəzban xanım bu mahnının ilk ifaçısı olur. Size keşkimin şahidi dağlar, şahidi dağlar, ötürlü bahçeler, çiçekli bağlar, çiçekli bağlar, değil hardadır, değil hardadır, o yüzü dönmüş, onsuz dünyada, onsuz dünyada, kalbim kanarlar, değil hardadır, o yüzü onsuz dünyada kalbim kanarlar. Sonra Təvəkkül Musayev də oxudu bu mahnını. Ondan sonra oxuyub Niyaməddin Musayev. 73-74-cü illərdə. Onun da maraqlı bir tarixi var. Niyaməddin Musayev danışır ki, Ermənistanda qastrolda olanda Tükəzban xanımdan eşidib bu mahnını və oxumaq istəyib. Ancaq dəyişib mahnını biraz. Siz eğil keşkimin şahidi dağlar, ətirli bağçalar, çiçəkli bağlar, deyin hardadır o yüzü dönmüş, sevən ürəyim onu soraqlar. Və ortada Mədinə Gülgünün Könlüm şeirinin 2 bəndini oxuyub Niyaməddin Musayev. O qədər gözəl sözlər seçib ki, yenə nə dolmusan, nə çağlayırsan, ha mənim sevdalı, bəlalı könlüm. Yenə gizlin nə ağlayırsan, kimdən öyrənibsən bu halı könlüm? De hansı əsrətdən belə darıxdın, dönüb göz yaşına, üzümə axdın. İcrana rast gəldi bu dönük baxdın, sinəmdə gəzdirdim, məlalı könlüm. Niyaməddin Musayev televiziyada bu mahnını oxuyarkən bir fərqlilik də nümayiş elətdirdi. Adətən müğənnilər dayanıb oxuyurdular, bir yerdə durub oxuyurdular. Olsa əllərinin birini qaldırırdılar, qatlayırdılar. Niyaməddin Musayev gəzə-gəzə, o ağrını yaşaya-yaşaya, o həsrəti çatdırmağa çalışdı. Deyin hardadır dedi. Bu adam elə gəlirdi ki, bu mahnını oxuyan, itirdiyi doğmasını axtaran, onun həsrətini çəkən, onu görmək istəyən bir insandır. İnandırırdı Niyaməddin Musayev. O həsrəti çox gözəl oxuyurdu. Və bu günə qədər də o lent qalıb və bu günə qədər də Niyaməddin Musayevin o ifası çox dəyərlidir. 70-ci illərdə Deyin hardadır həddindən artıq populyar bir mahnı idi. Size ilk
keşkeme şahidi dağlar, şahidi dağlar, etili balşalar, çiçeği bağlar, çiçeği bağlar. Değil kardadır, değil kardadır, o yüzü gönül sever yüreğim, sever yüreğim, onu sorarlar, değil kardadır, o yüzü gönül sever yüreğim, onu sorarlar. Size yir keşkeme şahede dağlar, şahidi dağlar, etili balşalar, çiçeği bağlar, çiçeği bağlar. Değil kardadır, değil kardadır, o yüzü gönül sever yüreğim, sever yüreğim, onu sorarlar. Var aman, aman, aman. Yelenle dolmuşsan ne sanırsın, amanım sevdayım havar körüm. Yine gizli gizli ne yanlayırsan, yine gizli gizli ne yanlaysın. Kimden öğrense bu hal kör, vay vay vay. Aman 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 aman.
bana darıktın. Dönüp göz yaşına bak. Aman canım ay. Dönüp göz yaşına tutulan aktı. Hicrana rast geldim, dönüp baktım. Sinemde gezdirdi meral körlüğüm. Aman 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 aman. Sağ ol, aman aman. Değil haldan adım, değil haldan adam. O yüzden sevenin ayır, sevenin ayır. Onu sordaklar değil hardadır. O yüzden seven yüreğim onu sorardan. Seven yüreğim onu sorardan. Aman aman. Elə həmin dövrdə 70-ci illərin ortalarında bir müğənnini də tanımaq imkanımız oldu. Ancaq Zaur Rızayevdən və Niyaməddin Musayevdən fərqli olaraq onu bizə toylar tanıtdı. Bir Məmməd Bağır adında müğənni çıxıb dedilər. Çox gözəl oxuyur, çox fərqli oxuyur. Uzun uzadı segahlar oxuyurdu. Xüsusilə onun Nərtaxta muğamatı çox populyar idi. Vahidin yansın dilim ağzımda desəm, nazını az et. Naz et mənə ey sevgili yarım, mənə naz et. Məmməd Bağır o qədər gözəl oxuyurdu, o qədər aydın oxuyurdu ki, hətta az yaşlı uşaqlar da ona heyranlıqla qulaq asırdılar və özlərini başa düşən kimi göstərirdilər. Hətta bəzi məqamlara diqqət yetirmək lazım olduğunu işarə edirdilər. Görünür, böyüklərdən götürmüşdülər. Məmməd Bağır qəzəl bilgisi sayəsində çox fərqli idi. Həddindən çox qəzəl bilirdi. Gözəl qəzəllər idi. Xüsusilə təbii ki, Vahidin qəzəllərini daha çox oxuyurdu. Özü də arada yazırdı, ancaq heç vaxt demirdi ki, onu mən də nəsə yazmışam. Çox təvəzzökar insan idi Məmməd Bağır Bağırzadə. Və o televiziyadan tanınmadı. Elə toylardan tanındı. Onun lent deməli yazılarını gətirirdilər və kimin maqnitofonu var idisə elə hamı onun əti başına yığışırdı və bizim qonşu Xan kişidə də var idi. O da çox musiqi həvəskarı idi. Bir gündə Məmməd Bağırın həmin o ifasını gətirmişdi. Qədrini kim bilər? Zəminxarə üstündə özü bəstələmişdi. Mətni də özü yazmışdı. Mən ümumiyyətlə uşaq vaxtlardan Zəminxarəni çox sevirəm. Tovuzda bir məşhur klarnet çalan var idi. Səhv eləmirəmsə adı da Şəmil idi. Bəlkə də Şamil idi, Şəmil deyirdilər. Hər toyda mütləq o Zəminxarə ifa eləyirdi və mən heyranlıqla durub qulaq asırdım. Bir də Zəminxarəni gənc yaşlarında rəhmətə gedən insanlar üçün çalırdılar klarnetdə. Və bizim
evin yanından qəbristanlığa yol getdiyindən mən həm də Zəminxarəni o cür dinləmə imkanı qazanırdım. Bir cavan rəhmətə gedəndə adətən insanlar çiyinlərində aparırdılar onu. Bu təqribən 1 kilometr məsafədə idi və mən də elə ona qulaq asmaq üçün onlarla bir yerdə Zəminxarə bitənə qədər, qəbristanlığa qədər gedirdim. Məmməd Bağır çox gözəl oxuyub. Xüsusilə o dövrdə mənə həddindən artıq xoş gəlmişdi onun qədrini kim bilər mahnısı. Ancaq qəribədir ki, bu qədər qəzəl bilgisi olan, bu qədər rəngarəng şeirlər, qəzəllər bilən Məmməd Bağır nədənsə bu mahnının ortasında, bu sevgi nəğməsinin ortasında Mir Mehdi Seyidzadənin mahnıya o qədər də uyğun olmayan qəzəlini oxumuşdu. Nədən oxumuşdu? Sanma yumruq qədər bir ovuc əzələ, qan ürəyi, arzularla doludur hər bir insan ürəyi. Bilmə dünyada kədər, qoyma ömür geçsin hədər. Şən keçir günlərini, şad ilə hər an ürəyi. Nədən Məmməd Bağır bu qəzəli seçmişdi? Nədən qədrini kim bilər mahnısına başqa bir sevgi dolu bir qəzəl yox, sevgi dolu bir şeir yox. Məhz Mir Mehdi Seyidzadənin bu qəzəlini seçmişdi. O dövrdə mən başa düşməmişdim. İndi də dəqiq bilmirəm. Ancaq Məmməd Bağır bizi çox tez tərk elədi. Bəlkə də bu səbəbdən öz-özünə deyirdi ki, bilmə dünyada kədər, qoyma ömür geçsin hədər. Şən keçir günlərini, şad elə hər an ürəyi. Bəlkə də hiss eləyirdi. Tez bizi tərk edəcəyini hiss eləyirdi. Ömrünün qısa olduğunu hiss eləyirdi. Qədrini kim bilər, bilmirəm yana. Mən yana, sevgilim yana. İnciyib kim gedər, kim baxar qana. Sən yana,
bir avuç kan yüreğim arzularla dolu alemdir her insan yüreğim. Bilme dünyada keder, koyma ömür geçsin heder. Şen keçir günlerini, şad ele her an yüreğim. Düşmez sevdasına, düşmez sevdasına, her silasına güzeli. Baş gibi mehkem olur, şiveli can yüreğim. Atlat yerler kimi görürse bulanmaz anlatıyor. Herkesin olsa yeter, Kadrini tut bu zaman, bugünün kadrini bil. Ne değer görsene buna, ne değer görsene bilmekti bu devran yüreği. Her zaman bu devran, bu zamana bu devran. Gelin kadrini bilek dizleri, düşmez ele burada bu gelmedin yere, sen yere, sevgilim yere. İnciyip kim gebe, kim batar gaba, sen yere, sevgilim yere. Kaldım nikara, çok nikara, ben perişan. Kalbimde fikir, dilde yeşil, kalmışam. Kaldım nikara, ben nikara, çok perişan. Kalbimde fikir, dilde yeşil, kalmışam. Kalbimde sen, kalbimde yine, kalbimde sen, kalbimde yine, kalbimde sen, her an canan, kalbimde yine, kalbimde sen, kalbimde yine, kalbimde sen, her an canan, kalbimde yine, kalbimde yine, kalbimde yine, kalbimde yine. 70-ci illərdə çox populyar olan Zaur Rızayevdə, Niyaməddin Musayevdə, ki onlar indi də, bu günə qədər də çox populyar müğənnilərdir. Daha çox İran deməli boğazlarına görə tənqid olunurdular. Və müəyyən qədər tənqidçilər haqsız sayılmazdılar. Həqiqətən də bu üslub, bu boğazlar, bu zəngülələr bu dəyərli ifaçıların ifasında özünə yer tapmışdı. Belə bəlkə də sevilmələrinin bir səbəbi də
bununla bağlı idi. Ancaq 70-ci illərdə Hind musiqisi də çox populyar idi. Və artıq Azərbaycanda da Hind musiqisi üstündə Azərbaycan dilli mahnılar oxuyan müğənnilər ortaya çıxmağa başlamışdı. Çünki həqiqətən də Hind mahnıları çox sevilirdi. Elə indi də çox sevilir. Hind musiqisini xalqımız, insanların çoxu sevir və həvəslə dinləyir. Və 70-ci illərin sonlarına yaxın bir Tağı Salahoğlu çıxdı. Hind musiqisi üstündə Azərbaycan mahnıları oxuyurdu. O dövrdə çox populyar idi Tağı Salahoğlu. Artıq maqnitofonlar da çoxalmışdı. Artıq maşınlara da maqnitofonlar qoyurdular. Özü də söhbət təkcə minik maşınlarından getmirdi. Hətta su maşınlarında da maqnitofonlar olurdu və gür səslə deməli o mahnıları qoyub oxudurdular. Çox sevilirdi Tağı Salahoğlu'nun bu Hind musiqisi qarışıq mahnıları. Əmi qızı oxuyurdu. Məhəlləmizdə bir quyu var. Əmi qızı, içməyə sərin suyu var. Əmi qızı, içmişəm, ayıq olmuşam. Mən sənə layiq olmuşam. Çox dərindən getmirdik ki, bu nə üçün kimsə əmsi qızına bu cür sözlər oxuyur. Sadəcə olaraq musiqi xoş gəlirdi. O dövrdə Hind musiqisi üstündə Azərbaycan mahnılarının səslənməsi yeni idi. Və bu yenilik təbii ki, biz də hələ uşaq olduğumuza görə çox xoşumuza gəlirdi. Başqa mahnılar da oxuyurdu. Çox gözəl oxuyurdu. Çünki hər halda mən o dövrdə çox sevirdim Tağı Salahoğlu'nun mahnılarını. Sonradan o qədər dinləmə imkanım olmadı sözün düzü. Ancaq artıq bizim də maqnitofonumuz var idi. Həmin o Babin maqnitofonundan 70-ci illərin sonlarına yaxın. Və mən əskər gedəndə Tağı Salahoğlu'nu bir də dinlədim. Doğmalarla xudafisləşdim. Ortada saxladım həmin o mahnıları və dedim ki, inşallah qaydanda bir yerdə qulaq asarıq. Və özümdən kiçik bacım mənlə bir yerdə həmişə çox sevə-sevə dinləyirdi Tağı Salahoğlu'nun ifalarını, mahnılarını. Təqribən bir saata yaxın bir toy yazısı idi. Özünün mü xoşuna gəlirdi, yoxsa mənə görəmi özünü belə göstərirdi, bilmirəm. Ancaq düşünürəm ki, o dövrdə Tağı Salahoğlu'nun mahnılarını çox sevən insanlar həddindən artıq çox idi və yəqin ki, mənim kiçik bacım da, Zəminə bacım da onlardan biri idi. Məhləmizdə bir quyu var əmi qızı, içməyə sərin suyu var əmi qızı. Məhləmizdə bir quyu var əmi qızı, içməyə sərin suyu var əmi qızı. İçmişəm ayıq olmuşam əmi qızı, içmişəm ayıq olmuşam əmi qızı. Mən sənə layiq olmuşam əmi qızı, mən sənə layiq olmuşam əmi qızı. Mən sənə layiq olmuşam əmi qızı, mən sənə layiq olmuşam əmi qızı. Əmin qızı mənimsən, mən səni bəyənmişəm. Əmin qızı mənimsən, mən səni bəyənmişəm. Sənsiz qərarım tutmaz, sənsiz qərarım tutmaz.
şiş kabak, bir elimde şiş kabak, bir elimde mezege, bir elimde mezege, bir elimde şiş kabak, bir elimde şiş kabak, bir elimde mezege, bir elimde mezege. El bilir alem bilir, el bilir alem bilir, yürek bilir damar bilir gam bilir, yürek bilir damar bilir gam bilir. Məhləmizdə gül açırdı əmi qızı, hər yana ətir saçırdı əmi qızı. Məhləmizdə gül açırdı əmi qızı, hər yana ətir saçırdı əmi qızı. Ətirli güllər üzərəm əmi qızı, ətirli güllər üzərəm əmi qızı. Saçlarına mən hörərəm əmi qızı, saçlarına mən hörərəm əmi qızı. Saçlarına mən hörərəm əmi qızı, saçlarına mən hörərəm əmi qızı. Əmin ol olaram, sənə üzük alaram, əmin ol olaram, sənə üzük alaram. Bugün sabah toy edib, bugün sabah toy edib, mən də bir bəy olaram, mən də bir bəy olaram, mən də bir bəy olaram, mən də bir bəy olaram. Əmim qızı dinmirsən, nədən heç sevinmirsən? Əmim qızı dinmirsən, nədən heç sevinmirsən? Qaşqabağın tökübsən, qaşqabağın tökübsən, yoxsa məni sevmirsən, yoxsa məni sevmirsən? Qaşqabağın tökübsən, qaşqabağın tökübsən, yoxsa məni sevmirsən, yoxsa məni sevmirsən? El bilir aləm bilir, el bilir hər yan bilir, yürək bilir damar bilir qan bilir, yürək bilir damar bilir qan bilir. Elçilerin yan yanadır əmi qızı, bağrımın başı qanadı əmi qızı. Elçilerin yan yanadır əmi qızı, bağrımın başı qanadı əmi qızı. Könül verdin sen yadamı əmi qızı, könül verdin sen yadamı əmi qızı. Mən saldın sen odamı əmi qızı, mən saldın sen odamı əmi qızı. Mən saldın sen odamı əmi qızı, mən saldın sen odamı əmi qızı. Əmin ol yad oldu, mənə qalan dərd oldu. Əmin ol yad oldu, mənə qalan dərd oldu. Sən tağını sevmədin, sən ki məni sevmədin. Səni aldı yad oldu, səni aldı yad oldu. Səni aldı yad oldu, səni aldı yad oldu. Boyun balım kırıldı, bağlasın əmin oğlu. Boyun balım kırıldı, bağlasın əmin oğlu. Apardı yadlar səni, apardı yadlar səni. Ağlasın əmin oğlu, ağlasın əmin oğlu. Apardı yadlar səni, apardı yadlar səni. Ağlasın əmin oğlu, ağlasın əmin oğlu. El bilir alem bilir, el bilir alem bilir. Yürek bilir damar bilir qan bilir, yürek bilir damar bilir qan bilir.
Biz 70-ci illərin uşaqları, o dövrdə populyar olan mahnıları indi də dinləyirik. Bəzən bu mahnıların keyfiyyəti barədə çox yüksək fikirdə olmasaq da, o uşaqlıq xatirələri, o uşaqlıq günlərimiz bu mahnıları bizim üçün çox dəyərli eləyir. Sevə-sevə dinləyirik uşaqlığımızı, doğmalarımızı, itirdiyimiz əziz insanları, məktəb illərini, məktəb yoldaşlarımızı, dostlarımızı xatırlayırıq və o mahnıları dinləyirik. Hərdən də özümüzə də təəccüblənirik ki, bu bəsit mətni niyə biz bu qədər sevmişik, yaxud o qədər də yüksək sənət əsəri sayılmayacaq bu mahnılar bizə niyə bu qədər dəyərli olub? Ancaq sizə qalsa, daha çox o günlərimiz bizim üçün dəyərlidir. Uşaqlığımız, məktəb illərimiz, xəyallarımız, doğmalarımız. Artıq o günlərin, 70-ci illərin uşaqları xeyli yaşlanıblar. 65, 70 yaşlarındayıq indi. Ancaq 70-ci illəri, o dövrün sevilən mahnılarını indi də həsrətlə xatırlayırıq, indi də dinləyirik. Bəzən hətta səviyyəsi bizi qane eləməsə də, uşaqlığımızı, o gözəl, o qayğısız günlərimizi bir də yada salmaq üçün, bir də xatırlamaq üçün dinləyirik.